Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli körümeler. İstiklal kündülü haberlerimizi görüşünlerini karşılayalımız. Mən Abdullah Yalqın. Programımızda vətənimiz Şərqi Türkistan ve Dünya kün tertibindeki en mühim haberlerini huzurunla sunumuz. Qınamızda qıtınlar ekranımızda olsun. Tayvan bilen Amerika tüncü türkümdeki kilişimini imzaladı. Tayvan bilen Amerika tüncü türkümdeki Suudi kilişimlerini imzalıgan bulup, Seyyinvin Tayvan Amerika hemkarlıqının texamı kuyukluşşini ümit kıldıqallıqını bildirdi. Fransiya Xalqara Radiosunun bu haqdiki xəbərində bildirilishicə, Tayvan Amerika 21-ci əsr Suudi təşəbbüsü kilişimi 1979-cu ildən buyan Tayvan bilan Amerika ötürüsüdə imzalanğan ən mükəmməl Suudi kilişimi bolub, bu kilişim arqalıq Tayvan Amerika iqtisadığı texamı köp boşluq yaratılıbla qalmay, bəlkə Suudi tərəqqiyatı şunaqla Tayvan və əsaslıq Suudi şirikləri üçün yeni mühit bərpa qilishdə həll qılğıç qadam təşlindikən. Tayvan Memuri Mahkemesi'nin bildirişçe, tüncü türkümdeki kilişimler tam ucunu başkuruş, otur küçük karıxanalarga Suudi'de kolaylık yaratış qatarlıq ve sahane özü çıkalı diken. Pat yakında yeni başkı türlük sahalar bu işi kilişim tüzüldüken. Tayvan Prezidenti Tsai Ing-wen mezkur kilişim deyken yeni emgek, muhit, dehqançılık, rakamlık soda, ölçemler, devlet karıxanları ve bazar ilgiliksiz siyaset ve emeli hareket qatarlıq 7 meselde devamlıq söhbetleşidiganlıqını bildirgen. Erkin Suudi kilişimi imzalangan deyken Tayvan bilen Amerika ötürüsüdeki kilişim texamı muqim asasqa ege bolidiken. İki tarafının kelgüsü de bu ramka asası da Tayvan Amerika iqtisadi ve Suudi münasibetini devamlıq küçeytişidin ümit barihken. Tayvan İqtisad ve Suudi İşxanası bu kilişimden Tayvan Amerika İqtisadi ve Suudisi'ye puxta kanuni asas salgallıqını kelgüsü de texamukan erkin Suudi kilişim yüzlenişi'ye qarab terakki kılış puristike erişidigallıqını hem de Tayvan'nın bu sahagi umumyüzlük iştirak kılışı'ya yardan beridigallıqını bildirgen. Kişilik hukukunu gözetiş teşkilatı Xitay'nın 4 iyun 40-cılığının mesuliyetini itiraf kılışı gerektiğini bildirdi. Kişilik hukukunu gözetiş teşkilatı Xitay'ın 4 iyun 40-cılık vakasındaki mesuliyetini itiraf kılışı çağırdı. Amerika Avazı'nın 2 iyundaki haberde bildirilişçe 1989 yılı 6 ayının 4 günü Tiananmen meydanında yüzbergen 40-cılık vakasının 34 yıllığı yıkılıp kalan bir payette baş ştabı Amerika'nın New York'a caylaşkan kişilik hukukunu gözetiş teşkilatı 1 iyun bayanat elan kılıp Xitay Kompartiyasının bu faciadaki tarihi mesuliyetini itiraf kılışka ve 4 iyun vakasında ziyankeşlikke uçurguçlar ve onlarının ailesine tölem töleşke çakırgan. Bildirilişçe 34 yıl ilgiri yüzbergen 4 iyun Tiananmen vakasını Xitay Komünist rejimi 100 minglığan askerlerini seferber kılışı arqalıq Beijing'ni qorşap, tanki ve resmi oqışıltıp çiriklikke ve müstebetlikke karşı tinişlik yığılışıgı katnaşkan oquğuçılar, puhralar ve her saha kişilerini qurallıq bastırgan. Bastırışta minglığan kişi hayatıdan ayrılgan. 4 iyundaki demokratiya hareketi aldı bilen Beijing'deki her qaysi mektep ve üniversitelerde başlangan. Arkadan Beijing'deki her saha kişilerinin aktif kollaşı ve iştirak kılışı bilen zorayğan. Şuna kılıp milyonluğun kişi katnaşkan çoğun kölemlik namayış başlangan. Xitay Kompartiyası bu katımlıq kan kölemlik ammevi narazılıq namayışıdan katlıq çöçüp ketken bulup, Deng Xiaoping, Wang Jin ve Bo Yibo başçılıqıdaki müteessip emeldarlar hem de konu askerler demokratiya hareketini eksil inkılabi malamançılıq tep atap kural küçü bilen bastırgan. Kişilik hukukunu gözetiş teşkilatının ali tetkikatçısı Wang Yaqiu 30 neçi yıldan buyan Xitay 4 iyun 40-cılık mesuliyetinden özünü kaçırıp geldi. Hatta milyonluğun adamını uçuk aşkarı halıgancı tutup durup katlıq tekşürüş ve nazarat kılış tedbirini yolu koydu degen. Türk Devletleri Teşkilatının Mebleğ Fondu kuruldu. Türk Devletleri Teşkilatının Türk Mebleğ Fondu resmi tasdiqdan ötken bulup Türk dünyasındaki tarihi başlanış deb tariflenmekte. Yeni Şapak gezisinin bu haqdaki haberde bildirilişçe Azerbaycan parlamenti Türk Mebleğ Fondu kuruş kilişimini 2 iyun resmi tasdiqlagan. Bu fondunun kurguçileri Türkiye, Azerbaycan, Kazakistan, Özbekistan ve Kırgızistan'dan teşkil tapgan bulup, bildirilişçe 1. baskuçluk mebleğ 500 milyon dolar kılıp bekitilgen bulup, mezkur fond Türk Devletleri Teşkilatı azaları arasındaki Suudi ve iqtisadi hemkarlıqını küçeytidigan. Taratqolar bu fondni Türk Devletleri Teşkilatı başlayan tarihi qadam deb süpetligen bulup, bu fond arqalıq Türk dünyasının bir gevdilişiş motoru bolgan iqtisat, soda, qatnaş ve energiya qatarlıq sahalardaki hemkarlıq texamı ilgiri sürüldigen. Fondning merkezi İstanbul bolup, teşkili işlerde İstanbul asaslıq rol oynaydigen. Amerika Merkezi İstihbarat İdarisinin başlığı Xitayni məxfi ziyaret qilgan.
Amerika Merkezi İstihbarat İdarəsinin başlığı William Burns aldınqı ayda Xitayda məxfi ziyarəti bolğan. Amerika Avazının bugünkü xəbərində bildirilişçə, Amerika Merkezi İstihbarat İdarəsinin başlığı William Burns aldınqı ayda Xitayını məxfi ziyarət qılıb, Xitay əməldarları bilan söhbətləşkən bolub, Amerika bilan Xitayının münasibəti naçarlaşqan paytdə Biden tərəfindən əvətilgən yuqur dərəcəlik istihbarat əməldarının ziyarəti diqqət qozğıdı. Bu xəbərini tüncü bulup, Angeliya pul muameli vaqt gezdi, bu işten xəbərdar 5 kişinin sözü nəqil keltürüp aşkarlıqan bulup, William Burness'nin daim sezgür vəzipelerini öteş üçün çət əlgə çıxışqı buyurulduğanlıqı, aldınqı aydı Xitay əməldarları bilən 100 duranı söhbətliş üçün Xitayğa əvətilgəlliki bildirilgən. Bildirilişçə, William Burness 2021-ci 3-cü ayda Amerika Mərkəzi İstihbarat İdarəsinin başlıqlığı təyinləngən bulup, Amerika tarixidiki Mərkəzi İstihbarat İdarəsinin başlığı bolğan tüncü kəsbi diplomatikən. Çavuşoğlu Şivisiyanı tegişlik qədəmlərini taşlaşqı çağırdı. Türkiyə Taşqı İşlər Ministeri Məvlud Çavuşoğlu Şivisiyanı Şimali Atlantik Əhdi Təşkilatıqa əza buluş üçün tegişlik qədəmlərini taşlaşqı çağırdı. Türkiyə Avası Radiosu xəbərdə qeyd qılınışca Çavuşoğlu Şivisiyanı üç tərəf kilişim lahisiga asasən məcburiyyətini ada qılışqa və terorizmqa qarşı küləş məsələsində konkret qədəmlərini taşlaşqı çağırgan. Çavuşoğlu Twitter hesabıda elan qılgan bayanatıda Şivisiya Taşqı İşlər Ministeri Tobias Billstrom'nın Norvegiyanın paytaxtı Oslo'da ötküzülgən Şimali Atlantik Əhdi Təşkilatı Taşqı İşlər Ministerleri yığını doğrusudaki bayanlarga cevap bergen. Çavuşoğlu bayanatıda Şivisiyalik dostlarımızga nahayti eni qılıp şundaq çağırıqtı bulumən ki, üç tərəf kilişim lahisiga asasən məcburiyyətinlarını ada qılınlar və terorizmqa qarşı kürəş məsələsində konkret qədəmlərini taşlanlar, deyə təkidləgən. Şivisiya Taşqı İşlər Ministeri Tobias Billstrom Twitterdə elan qılğan bayanatıda Oslo'da çağırılğan Şimali Atlantik Əhdi Təşkilatı Taşqı İşlər Ministerləri yığını əza dövlətlərinin Şivisiyanın NATO-ğa əza bolışını küçülük qollaydığanlığını körüstüb bərdi. Dərvaqə bu Şivisiyanın Şimali Atlantik Əhdi Təşkilatıqa əza bolışı məsələsində Türkiyə bilən Vengriyaya berilgən nəhayəti uçuq bir signal degan. Erdoğan qəsəm verib vəzifə ötəşini başlaydı. Aldınqı həftə qaytadan Türkiyə prezidentliyinə saylanğan Recep Tayyip Erdoğan 2028-ci ilə qədər davamlaşdığı yeni dövrdəki vəzifəsini qəsəm verib rəsmi başlaydı. Türkiyədəki hər qaysı taratqularının xəbərlərində bildirilmişcə tüncü mərasim paytaxt Ankara'daki Türkiyə parlamentində ötküzülgən bulub, Erdoğan Türkiyə parlamentində rəsmi mərasim bilən kütüvəlindi. Milletçi Hareket Partisi başlığı Devlet Bahçeli Türkiye Parlamentinin muvakkat başlığı bulu sütübü bilen Erdoğan'ın parlament hoylusunu kütüb aldı. Resmi askeri mürasimden kin 28. nöbetlik parlament Devlet Bahçeli'nin riyasetçiliği de içildi. İstiklal Marşı okulgan denkin parlament azalarının kasem biriş mürasimi ötküzüldü. Kasem biriş mürasimi cümə ve şembe iki gün devam kıldığan bulup, Prezident Erdoğan Türkiye Parlamenti umumi yığın zalıda bugün kasem verip vazifesini başlaydı. Dünya elleri bu mürasimga yakından köngül bilvatkan bulup, Şimali Atlantik Ehti Teşkilatı Başkatibi Jens Stoltenberg Türkiye'ye gelip, Prezident Erdoğan'ın kasem veriş mürasimga katnaşıdıken ve yukarı derecelik emeldarlar bilen muhim söhbetlerini ötküzüdüken. Mürasimga yine Venezuela Prezidenti Nicolas Maduro, Pakistan Başministeri Şahbaz Şerif, Azerbaycan Prezidenti İlham Aliyev, Ermeniya Başministeri Nikol Paşinyan qatarlıqlar qatnaşıdıken. Bunundan başqa Somali, Alceriya ve Balkan dövlətləri mü prezident dərəcəsində qatnaşıdıkən. Prezident Erdoğan'ın bəzi dövlətlərə taşqı işlər ministrləri vəkilli qılıdığan qəsəm biriş mərasimində Amerikaya vəkalətən baş elçi Jeffrey Flake, Rusiyaya vəkalətən parlament rəisi Vyacheslav Volodin qatnaşıdıkən. Avropa Kosovo'daki yerlik saylamının qaytı ötküzülüşünü tələb qıldı. Avropa İttifaqı ciddiçilik küçüyüb getkən Kosovo'da yerlik saylamının qaytı ötküzülüşünü tələb qıldı. Türkiye Avası Radyosu haberde bildirilmişçe, Avrupa İttifakı Taşkı Münasifetler ve Xavupslik Siyasetleri Ali Vekili Josep Borrell, Avrupa Siyasi Gevdesi Başlıkları Yığını Ötküzülgen Moldavya'da Kosova Prezidenti Vijosa Osmani ve Sırbiya Prezidenti Aleksandr Vučić bilen ayrım-ayrım körüşüp söhbetleşti. Arkadan Fransiya Prezidenti Emmanuel Macron, Germaniya Başministeri Olaf Scholz hem de Kosova ve Sırbiya rehberleri bilen birlikte görüşüp Kosova'nın şimalideki vaziyetini müzakere kıldı. Borrell, ictimai taratqudaki adresinde bu haqda bayanat berib,
özlerinin Kosovo'nun şimalideki xatirlik vaziyetini müzakere kılganlığını ve Avrupa İttifakı'nın Kosovo'dan yerlik saylamının derhal kayıtı ötküzülüşü, Kosovo Sırplarının saylamğa avaz koşuşuğu kapaletli kılınışı ve Avrupa İttifakı kolaylık yaratıp bergen söhbetler dairesi de Sırplar köpsallıkını ilgileydiğen Şehirlik Hükümetler Birleşmesi'nin kuruş hizmetinin başlanışından ibaret üç meselede kadem taşlaşını talep kılganlığını bildirdi. Ve sözünü devamlaştırıp bu kademlerinin taşlanmasızlığı münasebetlerimizde iğir meselelerini keltürüp çıkırdı digerlerine kayıt kıldı. 23 April ötküzülgen yerlik saylamda Kosovo'nun şimalideki Sırplar toplaşıp ultraklaşkan Jivican, Zubin Potok ve Liposavic Katarlık şehirlerde galibi kılgan Albaniya şehir başlıklarının vazife öteşke başlaşı 26 May Kosova Sırplarının narazılık namayışıgı duş gelgen idi. Alban şehir başlıklarını koğdaş üçün rayonga evetilgen Kosova sahçileri bilen Kosova Sırpları otursada tokunuş yüz bergen 29 mayda şehirlik hükümet binalarını koğdavatkan Kosova tınışlık saklaş kısımları bilen Kosovalık Sırplar otursada sürkülüş yüz berip tınışlık saklaş kısımlarının 30 askeri yaralangan idi. Sırbiya hükümeti Kosova Sırpları tarafından baykut kılınganlığı üçün Halkının katnış nispeti 3% düşüp kalan saylamdan inavetsiz ikerlikini ilgiri sürmekte. Hürmetli görmelerimiz, şuna kadar bugünkü haberlerimiz müşerde ahırlaştı. Ayetki programımızı görüşürüz. Aman boğayızlar. Esselamu aleyküm ve rahmetullah.